Salam olsun izləyən hər kəsə. İndi 4-cü siniflər yuvarlaqlaşdırma dərsini keçirlər. Biz aşağı siniflərdən 10-luğa qədər və 100-lüyə qədər yuvarlaqlaşdırmanı öyrənmişdik. 10-luğa, ümumiyyətlə 10-luğa qədər yuvarlaqlaşdırmış ədədin sonunda 1-0 olur. 100-lüyə qədər yuvarlaqlaşmış ədədin sonunda 2-0 olur. Deməli, uyğun olaraq bir ədəd minliyə qədər yuvarlaqlaşıbsa, onun sonunda 3-0 olacaqdır. 10 minliyə qədər yuvarlaqlaşıbsa, onun sonunda 4-0 olacaqdır. Tutaq ki, bizə bir ədəd verilibdir, 100 minlik olan bir ədəd verilibdir. Məsəl üçün, 869.712 ədədini 10-luğa qədər yuvarlaqlaşdırmaq tələb olunur. Bunun üçün biz həmin ədədin 10-luq mərtəbəsini təyin edirik, təklik 10-luq və həmin mərtəbənin altından xətt çəkirik. Deməli, biz bu ədədi 10-luğa qədər yuvarlaqlaşdırmalıyıq. 10-luğa qədər yuvarlaqlaşdıranda 10-luğun qarşısındakı ədədə, yəni təkliyə baxırıq. Əgər təklik 5-dən kiçikdirsə, bu o deməkdir ki, ondan əvvəlki ədədlər olduğu kimi yazılır, özü isə 0-a çevrilir. Gördüyümüz kimi 2 5-dən kiçikdir, deməli ondan əvvəlki ədədləri olduğu kimi yazacaq. 869.710. 2-nin özü isə 0-a çevrilir. Tutaq ki, bizə deyir ki, 869.712 ədədini 100-lüyə qədər yuvarlaqlaşdır. Bu zaman biz yenə də 100-lüyün yerini təyin edəcəyik. Təklik, 10-luq, 100-lük və 100-lük mərtəbənin altından xətt çəkirik. Yenə də baxırıq. 100-lüyün qarşısındakı ədəd 1-dir və bu 5-dən kiçikdir. Deməli, bu altından xətt çəkdiyimiz və onun qarşısındakı ədədlər olduğu kimi yazılacaq. 8, 6, 9, 7. Bundan sonrakı ədədlər isə 0-a çevriləcəkdir. Deməli, bu təxminən 869.700-ə bərabər olacaqdır. Tutaq ki, bizə deyir ki, 869.712 ədədini 10 minliklərə qədər yuvarlaqlaşdır. Bu zaman biz mərtəbənin sayını təyin etmək üçün sayırıq. Təklik, 10-luq, 100-lük, minlik, 10 minlik. Deməli, bura qədər yuvarlaqlaşdırmaq lazımdır. Və 10 minliyin qarşısındakı ədədə baxırıq. Bu 9-dur, yəni 5-dən böyükdür. Bu o deməkdir ki, bu 6 bir vahid artacaqdır. Bunlar özü isə 0-a çevriləcəkdir. Deməli, təxminən bərabərdir 870 min. Tutaq ki, bizə deyir ki, 869.712 ədədini 100 minliklərə qədər yuvarlaqlaşdır. Bu zaman sayırıq təklik, 10-luq, 100-lük, minlik, 10 minlik, 100 minlik. Yenə də 100 minliyin qarşısındakı ədədə baxırıq. Bu 5-dən böyükdür. Bu o deməkdir ki, altından xətt çəkdiyimiz mərtəbə vahidi 1 qədər artacaqdır. Olacaq 9. Qalanlar isə neçəyə çevriləcək? 0-a çevriləcəkdir. Deməli, təxminən olacaqdır 900 min. Biz aşağı sinflərdə bilirdik ki, qarşımıza məsəl üçün belə bir sual çıxırdı. Məsələn, deyirik ki, Nəzrinin təxminən 20 manat pulu var. Təxminən 20 manat pulu var. Əslində, onun pulu hansı ədədlərlə ifadə oluna bilər? Biz bunu tapmaq üçün 20-dən 5 vahid kiçik olan, yəni 15 və 20-dən 4 vahid böyük olan ədədləri götürürdük. Və bir də onların arasındakı ədədləri. İndi yoxluyuruq. 15 yuvarlaqlaşdıranda 20 olur. 16, 17, 18,
19, 20, 21, 22, 23 və 24. Gördüyümüz bu ədədlərin hər biri Nərgizin dəqiq pulunun miqdarını göstərə bilər. Yaxud bugün bizə belə bir sual verilə bilər ki, məsəl üçün deyirik ki, İlkinin pul qabısında 500 ədəd qəpik pulu var. Təxminən 500 ədəd qəpik pulu var. Bəs əslində İlkinin pulu hansı ədədlərlə ifadə oluna bilər? 2 rəqəmli ədəd olanda 5 vahid geriyə gedirdik. 3 rəqəmli ədəd olanda 50 vahid geriyə gedəcək. Deməli, 500-dən 50 çıxırıq. Olur 450 və 500-ün üstə 49 gəlirik, olur 549. Deməli, ilkinin qəpiklərinin sayını göstərən ədəd 450-də, 451-də, 458-də, 503-də, 549-da ola bilər.